Yatmaq istəyirəm sənsizliyimi, yuxu dənizində batırım deyə. Yuxumsa kölgəni öz kölgəm kimi izləyir, qısqanıb səni hər şeyə. Yuxum qaça düşüb, məndən yan gəzir. Yuxum küçələrdə sərkərdan gəzir. Həsrətin asılıb kipriklərimdən, yuxum da gəlmir ki, heç olmasa mən İtirim, batırım səni yuxumda, məndən vəfalıymış sənə yuxumda. Yuxum qaça düşüb, yatanmıram mən, yuxum qorxub qaçıb fikirlərimdən. Gəzmək istəyirəm. Gəzmək istəyirəm sənsizliyimi, yollarda itirim, unudum tamam. Hara gedirəmsə xatirən kimi, ağır bir yük ilə qarşılaşıram. Səni itirmişəm, neyləyim ancaq hər zaman hər yerdə görünür yerim. Yox, yox, dözə bilmirəm. Dözə bilmirəm, dərd ondadır ki, özümdən ağırdı xatirələrim. Şirin xatirələr bir tikan kimi, yollara səpilir dəstəbədəstə. Xatirən tikandır cızır qəlbimi, yoxluğun duz səpir. Yaramın üstə yaddaşım elə bir günəş ki gün ki dünəni nur kimi görürəm aydın deyirəm yaddaşım elə ölsün ki mənə dünənimi xatırlatmasın gülmək istəyirəm ürəyimdəki hönkürtü səsini batırmaq üçün bilmirdim, məhəbbət bir cəllat ki, mənim gülüşümü öldürmüş bütün. Yandırdı könlümü bu soyuqluğun, var ikən, sağ ikən yox olmuşam mən. Gör necə güclüsən sənin yoxluğun mən varlığımı aldı əlimdən. Başımda tufan var, könlümdə çoğğun, arzu da, fikir də qaldı yarıda. Gör necə güclüsən. Sənin yoxluğun mənə ögi etdi doğmaları da. Fərəhim, sevincim dünəndə qaldı, dərdimdə, qəmimdə yaşarsan mənim. Yoxluğun gör necə qələbə çaldı, bugünüm ölüdür, yaşar dünənim. Çaldım, öz könlümə ayrı simdə mən, ilişib qalmışam dünənimdə mən. İlişib qalmışam dünənimdə mən.